İvan Krılov, Ağac, Təmsil. Çiynində baltası kəndli gedirdi. Pöhrəcə bir ağac kəndliyə dedi. Əzizim, dövrəmdə nə ağac var, sən yaxşı olar ki, bir-bir kəsəsən. Rahatca boy ata bilmirəm artıq. Nə günəş görürəm, nə də ki işıq. Köküm rişə ata bilmir torpağa, küləklər də düşüb məndən uzağa. Heç mən axtarıb arıya bilmir, tağ hörüb gövdəmə sarıya bilmir. Mani olmasaydı mənə bu meşə, dərəni tutardı kölgəm həmişə. İndisə çubuq tək nap naziyəm mən. Baltaya əl atıb kəndli də bu dəm düşündü. Dost tək bu ağaca xidmət göstərsin gərək. Tamam təmizləndi onun dövrəsi. Digəl ki, çıxmadı şan şöhrət səsi. Gah günəş ağacı yandırdı, yaxdı, dolu vurdu, gah da gür yağış yağdı. Nəhayət, küləklər yıxdı ağacı. İlan dedi ona çox acı-acı. Ağılsız, başına iş açdın özün. Axı sıx meşədə bir yaxşı düşün, boy atıb görməzdin quraqlıq, külək. Qoca ağaclar qoruyardılar səni bala tək. Onlar da meşədən bir gün gedəndə, dünyanı tərk edəndə sən də qalxıb boya başa çatardın. Kökün üstə möhkəm qərar tutardın. Yıxılmazdın, elə hey yüksələrdin. Bəlkə də tufana sinə gərərdin. Tərcümə edən Hikmət Ziya.